Yanvarın 4-də Tarif Şurasının qərarı ilə benzinin qiyməti 1 manata, dizelin isə 80 qəpiyə qaldırıldı. Bu artım artıq bir sıra qida məhsullarında, eləcə də unun və siqaretin qiymətinə də təsir etməyə başlayıb. Belə ki, iddialara görə 28 manata satılan unun qiyməti artıq 32-35 manat arası dəyişir. Bununla bağlı fikirlərini bölüşən deputat Azər Badamov bildirib ki, 28 manata olan un 32-35 manata satılırsa və bunu benzinin bahalaşması ilə əlaqədar deyilirsə, bu tamamilə əsassızdır. Çünki benzinin bahalaşması unun ancaq daşınma xərclərində cüzi artma səbəb ola bilər. Ona görə bir sutkada unun qiyməti 5-7 manat artırılırsa, bunu süni qiymət artımı hesab edirəm. Bildirirəm ki, əlaqədar dövlət strukturlar bu işlə məşğul olmalıdır. Deputat qeyd edib ki, siqaretin qiymətində ümumiyyətlə artım olmamalıdır. Amma bununla yanaşı, siqaretin qiymətinin rəsmi artırılmasının və ya satışına qadağa qoyulmasının tərəfdarıyam. Mən insanların sağlamlığı naminə siqaretin dövriyyəsini maksimum məhdudlaşdırılmağını dəstəkləyirəm.